Maksim Gorki adına Kinostudio təqdim edir. Vaxtı vədəsi bilinməyən zamanlarda, indiki vaxtda yox, keçmiş əyyamlarda demək daha düzgün olardı. Saqqalı Yeremey dünyanın o başındakı dövlətində hökmranlıq edirdi. O, çox sərhesab təsərrüfatçı çar idi. Günlərin birində Yeremeyin ağlına gəldi ki, düzgün hökmranlıq eləmir. Qərar verdi ki, rahat olmaq üçün bütün əmlakını yoxlayıb hesablasın və hamısını siyahına alsın. Mumşamlar, 142 ədəd. Əqiq, al əlvandaşlar. 2 put 13 funt. Pəncərələr? Saymışıq. Yazmağa davam eləyin. Yazmağa davam eləyin. Əşyanın adı? Əşyanın adı? Taxt taç. Taxt taç. Necə ədəddir? Necə ədəddir? 2 taxt taç. 2 taxt taç. Saxlayın. Əcəb savadlısan. Sökün. 2 taxt taç. Taxtac kişi cinsinə aiddir. Çarata, səhv eləmirəmsə, çarın taxtacı kişi cinsinə aiddir. Ülüyə həzrət isə qadındır axı. Qadındır. Deməli, onun taxtacı qadın cinsinə aiddir. Sakit! Müzakirə mövzusu olsa da, məntiqə uyğundur. İnandırdın. Belə də yazın. Bir taxtac və bir taxtacə. Bir taxtac və bir taxtacə. Saraydakı hər şeyi saydıq. Taxtac, pəncərələr, skamyalar, avadanlıq, pişt. İndi qalan yerlərə gedək ardınca. Mürəkkəbi unutmamısınız. Mürəkkəbi unutmamısınız, hə? Bəs lələkləri yükləmisiniz? Bəs lələkləri yükləmisiniz, hə? Lələklər öz ayaqları ilə gələcək. Bəs pergamentlər? Pergamentlər! Onlar da öz ayaqları ilə gedəcək. Hara gedirsən, Yeriomuşka? Yeriomuşka, əcəb kütbeyindi. Sənə başa saldım axı, Milanuşka. Çarlığımızdakı hər şeyi sayıb hesablamağa gedirəm. Bu çarışı deyil, çarışı deyil. Saçlar uzundur, ağlısa gödək. Çarışıdır, bu çarışıdır. Çarışı deyil. Çarışıdır. Çarışı deyil. Çar işidir. Çar işi deyil. Çar işidir. Çar işi deyilmiş. Ay, bəs pilləkanı qeyd eləmişsiniz? Qeyd eləmişik. Neçə pilləsi var? Hə? Hə. Sayın. Sayın. Tez. Neçə? Neçə? 8. Uzun hörüklü gözəl Varvara. Ssenari müəllifi Mikhail Çuprin. Aleksandr Rounun iştirakı ilə. Quruluşçu rejissor Aleksandr Rou. Baş operator Dmitri Surinski. Baş rəssamlar Arseniy Klapatovski, Aleksandr İvaşenko. Bəstəkar Arkadi Filippenko. Səs operatoru Anatoli Dikan. Rejissor Oleg Çerniak. Operator Vladimir Okunyev.
filmin direktoru Roman Konbrant. Əsas rollarda Çar Yeremey, Mikhail Bugovkin, Bətheybət Çar, Georgi Milyar, Mirzə Afoniya, Anatoli Kubatski, Mirzənin arvadı Praskovya, Lidiya Karalyova, Balıqçıoğlu Andrey, Aleksey Katışev, Çaroğlu Andrey, Sergey Nikolayev, Gözəl Varvara, Tatiana Klyuyeva, Dayə Stepanida, Varvara Popova və başqaları. Nağılçı Anastasiya Zuyeva. Bir ilə yaxın Yeremey var dövlətini sayıb hesabladı. Bütün mirzələri yorub əldən saldı. Elə özü də yoruldu. Meşədəki bütün göbələkləri, bütün ağacları, balaca uşaqların burnundakı bütün çilləri sayıb hesabladı. Bütün mürəkkəbi işlədib qutardı və düz cığırla, sakit ürəklə evinə yollandı. Amma evə çatana dək uzun yol keçməli idi. Buna görə də Yeremey yolda dincəlməyi qət elədi. Təsəvvür eləyirsiniz, bir çəllək mürəkkəbi yazıb qutardıq. Hələ pergament hazırlamaq üçün lazım olan bir sürü xırda buynuzlu malqaranı demirəm. Sən qoyunları deyirsən? Hə, qoyunları deyirəm. O qədər qaz lələləri işlətdi ki, saymaqla qutarmaz. İçmək istəyirəm, səbrim qalmayıb. Biraz səbr eləməli olacaqsınız, Çarata. Səbr eləməli olacaqsınız. Səbr eləməli. Qazlı su olsaydı. Burada qazlı suyu hardan ala bilərik, hə? Çöllükdür. Hə, ətraf çöllükdür. Yolumuz uzun. Ətraf çöllükdür. Yolumuz uzun. Burax! Əvəzini verməsən, buraxan deyiləm. Sənə nə əvəz lazımdır? Çar sözünə and iç ki, çarlığında tanımadığın, bilmədiyin şeyi mənə verəcəksən. Çarlığımda tanımadığım şeyi? Hə! Öz çar sözümə and içirəm. Çarata! Çarata! Yadında saxla, sən çar sözü verdin. Nə qədər hədə qorxu gəlirsən gəl, onsuz da səndən qorxmuram. Axı çarlığımdakı hər bir çöpü sahib hesablamışam.
Öz çarlığımda her şeyden haberim var. Her şeyden. Bir, iki, götürdük. Hoş gelip sefa getirmişsiniz Çarata. Sizi sevindirecek. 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 Tahtacın varisi. Andrey Yeremyeviç. Çarlığımda tanıyıp bilmediğim elə bu imiş. Ona ne oldu belə? Adi haldı. Adamın ürəyi getdi. Neden? Sevincindən. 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 Otlar, ot saplaqları, canlı cansız nə varsa hamısını sayıb hesabladım, amma yaman yerdə axşamladım. Çara dilxor olmaq yaraşmaz. Heç kəs yoxdur. Heç kəs yoxdur. Bədbəxtliyə düçar olan batmır. Məyus olan batıb məhv olur. Necə məyus olmayım? Axı, doğma balamı verməli olacağım. Sən də vermə. Öz çar sözümü necə poza bilərəm? Sənə kim deyir ki sözünü poz? Söz verdin, sözünü tut, amma yalanı da unutma. Bəs qanuna tabi olmayan bət-heybəti necə aldatacağım? Çox sadəcə. Başqalarını necə, onu deyilə. Heç kim yoxdur. Heç kim yoxdur. Çarata, mənim bir ideyam... İdeya? Bir fırıldaq ağlıma gəlir. Hə? Öz oğlunu yad adamların evində qoruyub saxlamalısan. Özgə oğlunusa, çar oğlu kimi təqdim eləməlisən. O necə olur? Bax belə. Qoy özgə övladı vaxt vədə tamam olana qədər sarayda yaşasın. Hə? Hesablaşmaq vaxtı çatandasa, özgə oğlunu bət-heybətə verərsən. Özünkünü isə saraya gətirərsən. Belə, belə, belə. Başın işləyir. İşində ol. Lay, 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 şirin balama. Lay lay, lay lay deyim yatasan, şirin yuxu tapasan. Lay lay balama, lay lay, güzel balama, lay lay, lay. Şirin balama, lay lay güzel balama.
dedim yatağa. Yenice ana olmuş hanıma hürmet ve saygımızı çatdırırıq. Uşağa nə ad vermisən? Andrey. Aa, deməli Andriyushenka. Yaxşı addı. Bəs ərinin adı nədir? Yelisey. Təsadüfə bir bax. Andrey Yelisey, Andrey Yerimeyiç. Yaxşıdır. Necə? Deyirəm, uğurlu addı. Bəs ərin hardadır? Balıqçılıq eləyir. Balıqçılıq eləyir. Hə, yaxşı. Evinizə sevinç gəlib, anacan. Sevinç. Tez ərinin yanına gedib ona de ki, çar atanın könlü təzə balıq istəyir. Ay, bəs oğlumu kiminlə qoyum, hə? Arvadım Praskovyuşka onun yanında oturar. Praskovya, keç içəri. Uşaqla otur. Sənsə, anacan, tələs, tələs, yubanma. Dəyişdir. Görəsən, bu işin axırı necə olacaq? Bax belə. Bu çox böyük günahdır. Dəyişdin. Qəzəblənmə, əziz Afonyuşka. Sus, kütbeyin. Məyər anandan doğma övladı almaq olar. Sakit. Ehtiyatla hər şey olar. Çar oğlunu çıxar, ehtiyatla çıxar. Tez ol. Dəli olmuşsan nədir? Səbətdəki çar oğlunu çıxar. Axı mən... Sakit. Deyilən elə. Belə, Andrey Yelisiyiç. Bura buyurun, görək. Səbətə. Bax belə. Bax bura. Andrey Yerimeyiç beşiyə. Hər şey tam qaydasındadır. Ay sizi, arvadlar, arvadlar. Heç bir işi tapşırmaq olmur. Hə, atacan. Saraya gedək. Hə. Nə donub qalmışsan? Qaçdıq. Görün nələr baş verir. Birazdan səhər açılacaq. Ülya həzrət şirin yuxudadır. Körpə isə beşikdə yoxdur. Dayələrə əmr olunub ki, uşaqdan gözlərini çəkməsinlər. Bəs dayələr niyə yatır? Xorultuları da bütün saraya yayılır. Çünki Mirzə Afonya onlara yuxu dərmanı verib. Nə oldu? Oyanmayıb ki. Yatır. Sən neyə bildin? Hər şey tam qaydasındadır. Fırıldağımız alındı.
Birden anası duyuq düşer. Duyuq düşməməlidir çarata. Onun üçün nə fərqi var? Uşaq uşaqdır. Elə bil oxşuyur. Əlbəttə oxşuyur. Balacaların hamısı eyni sifətdə olur. El olmağını elədi, amma birdən ana ürəyi dilə gələr onda. Bütün bunlar cəfəngiyyatdır çarata. Ana ürəyi olmuş. Bunu analar özü uydurur. Vacib olduqlarını vurgulamaq üçün. Narahat olmayın, hər şey yaxşı olacaq. Tez! Vay, uğurlayıblar! Taxtacın varisini uğurlayıblar! Taxtacın varisini uğurlayıblar! Qəşəng balam, gül balam, mən sənə qurban balam. Ay, anan elə qorxdu ki. Baxıram, beşik boşdur. Sən demə, çarata oğlu üçün darıxıb. Bizim gələcək çaratamız. Bizim gələcəyimiz. Bəs bu xal hardan çıxdı? Bax, indi onun ana ürəyi dilə gələcək. Ay, xal deyilmiş, balıq pulcuğu yapışıbmış. Mənim əziz balam. Dilə gəlmədi. Dilə gəlmədi. Bizim çaratamız. Vaxt su kimi axıb gedir. İstəyirsiz inanın, istəmirsiz inanmayın. Amma çarın quyudan su içdiyi gündən nə az, nə çox, düz 17 il ötüb keçdi.
Yaman ferasetlisən Andriyuşa. Tilova yaxşı gəlir. Qarmağı çək. Yenə qarmaqdan çıxdı. Balıq ovundan başın çıxmır atacan. Çox fərasətsizsən. Mən kiməm? Qanuna tabi olmayan bədheybət. Sonra? Göl dibi torpaqların zülmət knyazı. Bəs sonra? Bataqlıq dibi ərazilərin qüdrətli hökmdarı. Daha sonra? Və sairə, sairə, sairə. Bax elə sairə, sairə, sairədən başlamaq lazım idi. Günahkarıq. Bəs siz kimsiz? Biz çar quldurlarıyıq. Qulduruq, qulduruq. Biz əclaf oğlanlarıq, oğlanlarıq, oğlanlarıq. Hamımız pis oğlanlarıq, pis oğlanlarıq, pis oğlanlarıq. Köpək kimi qəzəbliyik, köpəyik, köpəyik. Yoldan keçənləri soyundurarıq, ayaq yalın qoyarıq, dərslərini verərik, sonra yenidən geyindirərik. Və mahnı oxuyarıq. Üç dəfə rumba, rumba, rumba. Gəmini biz tutarıq və xəzinələr adasına üzərik. Ola bilsin, ola bilsin, ola bilsin. Üzüb çatarıq. Avazınız yaxşı gəlir. Bəs gözəllik hardadır? Gözəllik yoxdur. Bəs möcüzəli uçan xalça hanı? Yoxdur möcüzəli uçan xalça. Yoxdur. Adaxıllar baxıb deyəcəklər. Bəd heybətin sarayı saray yox, miskin daxmadır. Heç bir yaradıcılıq da yoxdur. Gedin! Hara? Cəlladların yanına. Qaydanda çiyinlərinizin üstündə başlarınızı görməyim. Sapı barmağının üstündən keçir. Bu biri barmağınla da tutub saxla. Mili isə ilgəyə keçir. Bax belə. Mən elə belə deyirəm, amma heç nə alınmır. Sən biraz səy göstər. Varuşka. Var Varuşka. Gözəl şahzadə. Atam bizi yenə də cəlladların yanına göndərdi. Bugün nəyə görə qəzəblənib? Gözəlliyə görə. Gözəlliyə görə? Hə, hə, sənin adaxlıların üçün möcüzəli uçan xalça tələb eləyir, hə? Baxdım, yoxdur. Yaxşı, yaxşı, hönkürməyin. Kömək eləyərəm. Gözəldi. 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 Aparaq. Tez bət heybətin yanına gedək. Tez olun, tez olun. Çox sağ olun. Gəld olun. Təşəkkürlər. Bezdiriblər. Hər boş şey üçün yanıma gəlirlər. Mənsə toxumağı öyrənmək istəyirəm. Nəyi nə lazımdır? Sən ki sehirbazsan. Hər şeyi bacarırsan. Sizin kimi sehirbaz sayağı. Sehirbaz sayağı istəmirəm. Özüm toxumaq istəyirəm. Adi insanlar kimi. Adi insanlar kimi? Buna səbir lazımdır, quzum. Ay.
Daye. Nedi? Daye. Ne istiyorsan var varuşka. Ve senin adaklıların olup biri var idi. Biri. Serbazlardan idi. Ne serbaz. Mehter idi. Birbirimizi çok sevirdik. Adı Vase idi. Vasilyochik. Günlerin birinde meşeyle gedirdik. Geçtiğimiz cığır enliydi. Biz ise gittikçe birbirimize daha da yakınlaşırdık. Sanki dar cığırla gedirik. Etrafsa göbeleklerle doluydu. Ağ, kırmızı, renk ve renk. Ama onları yığmırdık. Niye? Çünkü birbirimizden ayrılmak istemirdik. Vasilyochik deyir. Benim güzel Stepaniduşkam. Ne yaxşı. Adamlar da bizdekinden yaxşıdır. Seyirbazlardakından. Yox. Bayar arvadı. Sevgimizden haber tuttu. Gözəbləndi. Benim Vasyamı əskərliyə yolladı. Məni isə qaranlıq zirzəmiyə saldırdı. Sen daha göğerçine dönüp öz Vasilyokunun yanına uçaydın. Sizin yeraltı çarlığınızda olsun adı haldı. Yeryüzünde ise sehirbazlık oğurluğdan beterdi. Cadügarlık elemek olmaz. Olmaz? Ele. İlk dövüşte benim Vasyam top ateşine tuş geldi. Helak oldu? Elbette helak oldu. Ben de derdini canımı götürüp derin gölün kenarına gittim. Özümü suya attım. Sevgimizin akıbeti böyle oldu. Sevgi. Sevgi. Bataqlıq dibi çarlığının hər tərəfindən, bət-heybət dövlətinin hər bir mağarasından, hər eldən və hər bir obadan, bət-heybətin taxtacı önünə öz elçiliyini edən adaqlılar gəlib. Çağırın! Əli, Hüseyn, çarhoğuz adam, bir çəllək maye içib qurbağaları uda bilir. Lazım deyil. Nə lazım deyil? Heç nə lazım deyil. Nə maye, nə də qurbağa. İzal oluram. Bəs balıqlar? İyi, atacan. Növbəti. Bu adaqlı uzaq məsafədən fikir oxumağı əla bacarır. Öldü. Dirildi. Hoş gəlmisən. Sizin için. Meraklıydı. Onun fikirlerini oku. Ona ne oldu böyle? Hiç ne? Benim fikirlerimi düzgün okudu. Növbəti. Thank you.
adaklı, zehirbaz, sarışın. Bunun harası sarışındı? Koy eksi olsun, ne fergi var? Size ateşin bonjur. Aha. Yaxşı, sen kimlerdensin? Mən kimlerdənəm? Mən yerliyəm. Təhsilimə görə isə mən oradanam. Yaxşı, səni harda belə təhsilləndiriblər? Prestidijatorların əcnəbi məktəbində. Bunu necə anlayaq, hə? Onların dilində bu prestidijasiyadır. Bizim dildə isə ayaqların cədliyi və hipnozdur. Əcnəbi məktəbdə neçə müddət oxumusan? 2 il, 1 ay. 2 il prestidijator sözünü tələffüs eləməyi, düz 1 aya hipnoz öyrəndim. Məharətini göstər görüm. Hə. Sizə böyük Guten Morg. Merci. İndi ofsunlu sözlər söyləyəcəm. Ein, zwein, drein. Tərcüməsi 1, 2, 3, 4-dür. Diqqətlə nişanlıma baxacağım. Və bu onun məni seçməyi üçün kifayət eləyəcək. Ein, zwein, drein. Əllərin cəldliyi və fərasətindən din quşu yaranır. Növbəti! Qutardı! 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 Necə yəni qutardı? Olan adaqlılar elə bu idi. İtildik baş qız. Rədd olun, hamınız rədd olun. Mənim taxtac mağaramdan rədd olun. Qayıt, dik baş qızım. Tək qayıt. Git, git. Dayı, atanın könlünü al. Əyləş, qızım. Məyər mən adaxılları özüm üçün dəvət edirəm, özü də necə adaxılları, əsil sehirbazları. Sizin əsil sehirbazlarınız məni bezdirib, atacan. Bezdiriblər? Hə. Bəs sənə necə adaxlı lazımdır? Adi, yer üzündəki kimi. Yer üzündəki kimi? Eşitmirəm. Mənim arzum var, atacan. Onunla meşə cığırıyla getmək. Kimlə? Nişanlımla. Hə. Yol çox enlidir. Biz isə sanki dar cığırla gedirik. Ətraf göbələklərlə doludur. Ağ, qırmızı, rəngbərəng. Biz isə onları yığmırıq. Birdən o mənə deyir. Varvaruşka, əzizim, gözümün nuru. İşə bir bax, göbələklər. Orada kürənlər var idi. Yəqin ki. Dayan, qızım. Bir yer çarının mənə kiçik borcu var. Borcu var. Möhkəm saxla, çarata. Ayıq sayıq ol. Mən satıma kömək eləyim. Atana? Hə, darıxma. Tez qayıdacam. Sənə balıqçılıq sənətini öyrədəcəm. Andruşa! Gəlirəm, atacan! Atacan. Əgər atanın kim olduğunu bilsəydin. Ey, Andruşenka, doğma balam. Borcum var.
borcum. Понемножечку. За маманю ложечку. За папаню черпачок. И в постельку на бочок. Ладушки, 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 ладушки. Kızılgül ve lavanda yağı, çiyelek, ətri yaxşı olsun deyə. İndi Çarata balıqovundan qayıdacaq. Nahardan əvvəl ağ əllərini yumalıdır. Gedin! Fəlakət başlayır. Bəd heybət sudan barmağıyla məni hədələdi. İraq olsun, İraq olsun. Bəlkə gözünə görünüb Çarata. Ola bilər? Bəlkə də gözümə görünüb. Gör, neçə il keçib. Neçə vaxtı səksəkə içindəyəm. Bəlkə də gözümə görünüb. Gözünə görünüb. Sakitləş. Ağ əllərini yaxala. Borcum var. Görəcəyimiz varmış. Neyniyək? Düşünürəm ki, bizim hiləgər fırıldağımız boşuna getməyəcək Çarata. Getməyəcək? Getməyəcək. Saxta şahzadəni bəd heybətə vermək vaxtı çatdı. Necə? Saxta şahzadə etiraz eləsə? Etiraz eləməz. Elə bir yeni fırıldaq düşünmüşəm ki, o özü qaça-qaça gedəcək. İşində ol. Amma bu iş üçün 4 funt qaxac ət, siyənək balıqları, 6 ədəd ədviyalı turşu və çoxlu duzlu xiyar lazım olacaq. Elə bu? Elə bu. İşində ol. Su istəyirəm, su istəyirəm, su istəyirəm. Ölürəm. Gör, başımıza nə iş gəldi. Nə olub ki? Özümlə sərin su gətirməyi unutmuşam. Unutmusan? Unutmuşam. Yaşı, qoca kəftər. Tezliklə atam ölər. Bax, onda sənin payını verərəm, Afonika. Qəzəblənmə, yaraşıqlı şahzadə. İçmək istəyirəm, içmək istəyirəm. Yaxınlıqda su quyusu var. Harada? Bax, orada. Nə deyirdim Çarata? Öz xoşuyla qaçdı. Yaman hilə yersən Mirzə. Yaxşı turşudur. Qıtıq otuyla, qara qarağat yarpağıyla. Hara? Onun dalınca. Lazım olsa kömək eləyim. Başı işləyir. Hə, suyu sərindir, hə? Kömək elədin? Kömək elədim. Səncə yaxşı iş gördün? Möcüzədir. Sudan quru çıxdım. Necə də göm buldum? Sən şahzadəyə gülürsən? Sən pis adamsan. Ana! Anacan! Kömək eləyin! Ana! Xalalar! Dayələr məni xilas eləyin! Nə qışqırırsan, nə bağırırsan? Sən kimsən? Mən kötükdən, kötükcükdən çıxan qarıyam. Nə danışırsan? Gülürsən mənə? Sən qulaq as, yadında saxla. Dava eləmə, yeni həyatına alış, uyğunlaş. Bəs rəqs elədin, danış görün bu nə məsələdir? Mən niyə bura gəlib çıxmışam? Səni atanın saqqalı tuzağa salıb, şahzadə Andrey. Atamın saqqalı? Hə, hə.
Dayıcan, dayıcan. Gezip yoruldun mu dinç kızım? Dayıcan. Ay dayıcan, azizim. Axı sənə nə olub, gözəl balam? Kim xətrinə dəyib mənim parlaq ulduzum? Dayıcan, pis adam, çox pis adam. Gömbuldu, gömbul, bax belə. Ay səni, nadinç kızım. Lay, lay, lay. Hə. 18 il sonra çar yerimi köhnə borcunu verməli. Səni bura yollamalı oldu. Mən onu. Anama deyəcəm. Bağırma. Məsləhətimi dinlə, yaraşıqlı şahzadə. Özün bət heybətin yanına gedib təzim elə. Bəs onun yanına necə gedib çıxım? Sənin bət heybətinin yanına. Çox rahat. Düz getsən, vəhşi talaya gedib çıxarsan. Doğrudan? 3 dəfə ayağını yerə vurarsan, 2 dəfə əl çalarsan, 1 dəfə fit çal. Necə? Bax belə. Əgər belə bacarmasan, astadan da fit çala bilərsən. Sənin fit səsinə dovşan qulaqlı, əcaib gözlü, o qədər də uzun olmayan, şir quyruqlu görülməmiş bir heyvan qaçıb gələcək. Səni bərəyə aparıb çıxaracaq. Oradasa qışqır, bağır, bərəçiləri çağır. Bəs sonra necə olacaq? Elə bu qədər. O biri sahildə səni artıq gözləyəcəklər. Kim? Sürpriz. Sürpriz? Hara, hara! Yenə nə var? Şirin yer kökü götür. Görünməmiş heyvana verərsən. Ətirli bal da götür. Ey, bal bərəçilər üçündür. Heç sağ ol da demədi. Bu boyda cəmdəyin olsun, tərbiyən olmasın. Mənə ver. Cəhənnəm al! Qarın qulu! Qorxma, gəl. Amma bal verməyə xəsislik eləmə. Bu da sənə bal. Sürətlə get. Ətirli cökə balıdır. Yəqin dadlıdır, hə? Ağzımın suyu axdı. Balı burada qoy.
Burada koy. Keçinersiz. Edepsiz. Aç gözün biri, aç göz. Bütün balı yiyip kurtarıp. Hoş gelmişsen. Ahır ki geldin. Darıkmıştık senin için. Siz kimsiz belə? Markiz de Latis Burbur. Hersog Delia Öküz. Baron Delia Donuz. Baron Delia Köpey. Fiilidi. Çapmıştı. Yumuşaktı. Kıdıqdan korkuram. Eləmin, korkuram. Bele, bele, bele. Yaxşı oturmuşsan. Afonya, hökümdar esasıyla Dirjavan ona ver. Bele yok. Şarı sol eline, çubuğu ise sağ eline götür. Sağ eline. Ben öleceğim. Sen devleti idare edeceksin. Benim yerime. Bir şeyi başa düşebilmirim Çarata. Bəs öz şahsadenizi neyləmisiniz? Danış. Aha. O şahsade değil. Balıkçı oğludur. Elə bu səbəbdən də sənin əvəzinə onu bətəybətə verdik. Mənim əvəzimə? Hə. Hə. Görün, neyləmsiz? Narahat olma, Şahzadə Andrey. Çar həm haqqında düşünə bilməz. O vacib məsələ haqqında düşünməlidir. Düzdür, taxtacda oturmağı artıq öyrəndin. İndi isə əmir verməyi öyrən. Əmir elə. Hə, bir şey əmir elə. Tez ayğırı yəhərləyib, artırmanın önünə gətir Afyonka. Yuvanmadan. Dayan. Ara çapırsan, dayan. Oğlum, dayan. Oğlum, neynirsən? Fəlakət. Fəlakət. Görünməmiş heyvan üçün şirin yer kökü, bərəçilər üçünsə ətirli bal götür. Bərəçilər üçün. Çox sağ ol, güllər üzqarı. İşə bir bax, həm biçimlidir, həm də tərbiyəli. De görüm, sen kimsen? Ben Çar Yerimeğin oğlu, Şahzade Andrey'im. Yan tarafa dön. İndi o biri tarafa dön. Arkanı çevir. Yaxşıdır, çapmışdı. Yaxşı bəsləyiblər. Hilidir. Halis kərə yağı ilə bəslənmişəm. Bu ki? Məni sapanla vurmaq istəyən oğlandı. Fokus göstərə bilirsən? Çar oğluna yaraşmaz. Tapmaca tapmağı bacarırsan? Elə bircə bu çatmırdı. Bəs sənin əlindən nə iş gəlir? Çar oğlu olduğum üçün əlimdən heç bir iş gəlmir. Gəlmir? Gəlməməlidir. Belədir. Nəyinə gərəkdi? Səni öz qızımla evləndirmək istəyirdim. Evləndirmək? Bu olar. Əgər yaxşı cehiz versən. Əziz dayım, nə möcüzə düşünüm ki, o özü məndən imtina eləsin. Axı, belə gözəldən kim imtina eləyər? Qızın gözəldir. Çox, mən oxşuyub. Sən oxşuyub? Ona nə oldu? Gömbuldu, amma əsəbləri zəifdir. Zəifdir, ağciyərdir. Bəs cehizi nədir? Adi cehizdir.
Bütün çarlarda olduğu kimi. Dəqiqləşdir. Çarlığın yarısı. Çarlığın yarısı? Razılaş, götür, götür. Az deyil. Tapdım. Elə bir tapmaca düşünüb tapdım ki, onu yalnız böyük ürəyi olan adam tapa bilər. Sənin Vasilyoçkın kimi. Mənim Vasilyoçkım kimi. Aha. Dayıcan. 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 Yer köküne qonaq ol. Görünməmiş heyvan. Demək razılaşdıq. Razılaşdıq. Var, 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 var. Bu nə möcüzədir? Əcəb fəndgir nadinc qızım var. Bu isə Andriyushenkadır, Çar Yerimeyin oğludur. Tap görüm, sənin nişanlın hansıdır? Tapmasan boynun vurulacaq. Boynun vurulacaq? Adət belədir. Ay, ana, anacan. Tap görüm, qızım hansıdır? Birinci cəhd. Ətirli balın dadına baxın, ay balaları. Sağ ol, təşəkkür eləyirik. Tapdı işqa, ləzzətlidir. Misə mənim üçün də saxla, vicdanın olsun. Saxlayaram, saxlayaram. Nuş olsun. Sağ salamat get. Yolun açıq olsun, işin uğurlu. Budur. İkinci cəhd. Budur. Yenə səhv elədin. Üçüncü cəhd. Budur. Anacan. Cəllad. Onun boynunu vur. Dayanın! Bu ədəbsiz kimdir belə? Onu nahaq yerə edam eləmək istəyirsiniz. Mən də elə bunu deyirəm. Vur! Mənim boynuma vurun. Düz deyir, onun boynu daha yaxşıdır. Axı sən kimsən? Mən Şahzadə Andreyəm. Çar Yerimeyin oğlu. Sən neçənci oğlusan, böyük? Yox. Kiçik? Yox. Bəs onda neçənci? Yeganə. Yeganə? Bəs o kimin oğludur? O balıqçı oğludur, qanunsuz bətheybət. Yalan deyir, mən şahzadəyəm. Bu saxtakara bir bax. Mənim də çiyinlərimin üstündə başım var. Narahat olma, indi olmayacaq. Ey cəllad! Tələsmə bətheybət. O bilmədiyi üçün belə deyir. Bizi dəyişdirdiklərindən xəbərsizdir. Necə dəyişdiriblər? Kimi dəyişdiriblər, nəyi dəyişdiriblər, harada dəyişdiriblər, nə vaxt dəyişdiriblər? Təzəcə anadan olanda. Nəyə görə? Mən yer üzündə qalım, sənə nəsib olmayım. Sən bir fırıldağa bax. Ey cəllad! Vur bunun boynunu. Nəyə görə atacan? Necə yəni nəyə görə? Mənim əvəzimə. Əgər sənin əvəzinədirsə, onda qoy o da sənin kimi tapmaca tapsın. Oh, ədalətlidir, etiraz eləmirəm. Olsun. Dayıcan.
Daye. Demek böyle, eğer sen benim kızımı tapsan... Bundan asan ne var ki? Nece yani? Birinci cert. Bak budu. Taptın. Elə ilk dəfədən... Bax, bu əsl adaxlıdır. Belə tez necə tapdın? Axı biz 6 quş idik. Başqalarını heç görmədim. Mənim üçün sən yer üzündə təksən. Təkəm? Təksən. Mənim əziz göyərçinim. Mənim əziz göyərçinim. Göyərçin. Niyə böyürürsən, buynuzsuz keçi? Kim, kim? Yaxşı, qanunsuz bətheybət. İndi neyniyək? Neyniyəcəksən ki? Evləndirir, yeryüzünə göndər. Yeryüzünə? Bıraxmaram. Söz vermişsən axı, insafsız. Sözü verdim, geri götürdüm. Sözümün ağası özüməm. Yeryüzünə insanların yanına, fu, ala. Ay, dayəcan. Əzizim, ürəyimə damıb ki, nəsə olacaq? Andrey öldürmək istəyirlər. Bət heybətin ad günü mübarək olsun. Hamı yeyib, içib, keyf edib, əylənsin. Şənlənib, mahnı oxusun. Ad günüm bir tərəfdən, doğum günüm digər tərəfdən. Yaşasın! Ali cənab, sinyorlar, istəyirsiniz sizin üçün oxuyum? Oxu, hökümdar, utanma. Nə barədə? Sevgi barədə. Yenə sevgidən. Xahiş eləyirik. Nə? Nənə çəpişi çox sevirdi. Nənə çəpişi... Nə? Çox-çox sevirdi. Bir, iki. Bir, iki. Çox-çox sevirdi. Bir, iki. Çox-çox sevirdi. Bax, buna deyərəm kömbə. Çox sadə ölübsən, qanunsuz bətheybət. Nəyə görə? Tanımadığın adama bu cür iş etibar eləyirsən. Hansı işi? Önlük bağlamağı. Nə olsun ki? Yəni, səni boğa da bilər. Danışığına fikir ver, şəhzadə. Sən düşünməmiş danışandan yox. Susub nəsə düşünəndən ehtiyat elə. Bildin, qanunsuz bətheybət. Məhz kim? Adını de. Adamlara niyə şər atmalıyam ki, qanunsuz bətheybət? Mən əmr eləyirəm ki, şər atasan. Qoy qulaqlarını bağlasınlar, qanunsuz bətheybət. Qulaqlarınızı tutun. Sənin qızının nişanlısı. Mənim əleyhimə nəsə düşünür? Düşünür. Nə düşünür? Çarlığın yarısına yox, bütün yeraltı səltənətə sahib çıxmaq istəyir. Nə olsun ki? Varvaranısa yer üzünə aparmaq istəyir. Necə? Varvaranı? İmkan vermərəm, imkan vermərəm, imkan vermərəm, imkan vermərəm. Fəlakət. Varvaruşka. Səni öldürmək istəyirlər, Andriyuşa. Ora! Fəlakət.
Yaraşıqlı şahsadə. Bir saniyəlik çölə çıx. Peyda ol. Lütf elə. Bizlə söhbətdən çəkinmə. Özünə rəva bil. Miskin varlıqlarla. Əziz dostum Andriyushenka, haradasan? O haradadır, haradadır? Çox güman ki, nişanlısının yanındadır. Var, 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 onun yanına gedirik. İrəli! İrəli, tez! Var, var, Ruska. Mənim gözəliyim, əzizim. Andriyushenka, mənim iti gözlü şahinim. İcazə ver, səni öpüm, Varinka. Yox, Andriyushenka, evlənənə tək icazə vermərəm. Dincəlmədən cəh-cəh vururlar. Yaxşı dil tapıblar. Heç olmasa yanağından. Toydan sonra. Sındırın qapını. Bəs onlar hardadılar? Hardadılar? Harda? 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 Hardadılar? Mənim ağıllı qızım bizi barmağına doladı. Özü ondan qaçıb, danışıqlarını isə burada qoyub. Nə dayanmışsınız? Tez onların ardınca. Mənim qeyri-adi, güclü, davamlı, reaktiv sürəti olan şəxsi cins atlarımı yəhərləyin. Bizi təqib edirlər. Sanki yerin altında gizləniblər. Gizlənməyə ehtiyac yoxdur. Onsuz da yerin altındayıq. Beləliklə, yolunuza heç nə və heç kəs çıxmayıb? Yox. Hə? Bilirsən? Nəyi bilirəm? İki bənövşəyi rəngli dovşan ot yiyirdi. Bənövşəyi rəngli? Bənövşəyi rəngli. Bənövşəyi sənin yolunmamış başındır. Bənövşəyi dovşanların dalınca qayıdın. İrəli! Bənövşəyi dovşanların dalınca irəli! Dərəyə tərəf qaçaq. Qaçaq. Qaçaq.
dayanın. Yaxın gəlməyin. Tam irəli tapdışqa. Oldu tam irəli. Təslim olun. Geri qayıdın. Yoxsa sizin üçün pis olacaq. Buna bir bax. Geri qayıdın. Cəhənnəm ol. Geri get. Gözdən it. Yıxılıb şilküt olanacan daldalı get. Geri get. Gözdən it. Qayıt! Elvida ata! İtaətsiz qızım! Ali cənab sinyorlar, suya başvurun görək! Ay, mən yoruldum. Çox sağ ol, tapdışqı. Çox sağ ol. Kirkə, şprot, sardina, nərə balığı? Çapaq balığı. Bu da onlar. Onların ardınca. Dayanın. Vay. Ne oldu sana? Ayağımı yere basa bilmirəm. Tuttu. Tuttu. Hünəriniz varsa yaxınlaşın. İndi bizə heç kim kömək eləyə bilməz. Niyə qəm çəkirsən, buynuzsuz keçi? Bugün ad günümdür. Ad günümdür. Ad günündürsə gəl rəqs eləyək. La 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 la, torbamızda pişik var. Vay, başım gicəlləndi, yıxılıram. Özünüzdən çıxmayın, çox da bərk qaçmayın. Kötükdən çıxan qarıya baş əyin. Kötükdən çıxan qarının qarşısında diz çökmək çar oğluna yaraşmaz. Bildiniz? Diz çək, diz çək. Diz çökməyəcəm, çökməyəcəm. Fırlanma. Fırlanacağım, fırlanacağım, fırlanacağım. Fırlanma. Fırlanacağım. Onda istədiyin qədər fırlan. Onsuz da fırlanacağım. Əcəb möcüzədir. Hara gedirsən, Praskovya? Yerin altına. Vicdanım mənə rahatlıq vermir. Heç olmasa birini xilas eləyim. Necə xilas eləyəcəksən? Bətheybətin yanına gedib hər şeyi ona sübut eləyəcəm. Nəyi sübut eləyəcəksən? Hər şeyi sübut eləyəcəm. Sənin bilmədiklərini deyəcəm. Mənim bilmədiklərimi? Praskovya! Praskovya! Hara gedirsən? Dayan! Cəmat! Mən hər şeyi sübut eləyəcəm. Hər şeyi sübut eləyəcəm. Praskovya! Hər şeyi sübut eləyəcəm. Mən yetimə yazığın gəlsin. Ay, cəmat! Əl çək, quduz heyvan! Bağışda onu. Bağışda.
Aha, bu nedir belə? Afoni, sən neynədin? Kimi döydün? Axı, bu çaratanın doğma oğludur. Andrey Yeremeyeviç, taxt tacın qanunu varisi. Bu nə qara basmadı? Andrey olmağına Andreydi. Amma çar oğlu deyil. Adi balıqçı oğludur. Çar oğlusa, bax budur. Afonya, o balıqçı oğludur. Bax, bu isə çar oğludur. Dəl olmuşsan nə day qarı? Təzim elə, şək gətirmə. İndi bütün həqiqəti danışacağım. Cəmaat, mən günahkarı bağışlayın. Bu çox böyük günahdır. Rəngin avazıyıb, arıqlamışsan bizim əziz körpə balamız. Andriyuşanın ad günü kömbə bişirmişik biz. Çox böyük kömbədir bu. Kömbədir bu, kömbədir. Bax belə hündür, bax belə enli. Kimi sevirsən, seç çağır. Düzünə qalsa, hamını sevirəm, hamını çox istəyirəm. Andriyuşankanı isə hamıdan çox istəyirəm. Andriyuşanın ad günü kömbə bişirmişik biz. Çox böyük kömbədir bu, kömbədir bu, kömbədir. Necə arzulamışdısa, elə də oldu. Bir də deməliyəm ki, salamat qalın. Diqqətinizə görə sağ olun. Burada nağılımız sona çatdı. Son.